Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler relokatorundan izlənilən atmosfer proseslərinə əsasən 21 oktyabr saat 14:30 radələrində 250 kilometrlik radiuslu ərazidə tam buludlu tutqun hava şəraiti müşahidə olunur. Gədəbəy, Yevlax, Kəlbəcər, Ağdərə, Ağstafa, Şəmkir, Daşkəsən, Samux, Goranboy, Göygöl, Gəncə, Tovuz, Şəki, Zaqatala, Qax, Balakən rayonlarının bəzi ərazilərində mülayim, lakin arabir leysan xarakterli intensivləşən yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, qərb ərazilərində mülayim qərb küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 150 kilometrlik məsafədəki rayonlarda hava şəraitinin buludlu və qeyri-sabit olacağı proqnozlaşdırılır. Gəncə, Daşkəsən, Qazax, Tovuz, Şərqi Zəngəzur, Qarabağ, Şəki, Zaqatalla iqtisadi rayonlarının bəzi ərazilərində arabir yağıntılı olacağı, bəzi yerlərdə yağıntıların leysan xarakterli intensivləşəcəyi, şimşək çaxacağı, çaylarda sululuğun artacağı proqnozlaşdırılır.